Leytenant Elvin Məmmədzadə haqqında danışacağıq. Çox ciddi bir missiyanı həyata keçirmək nəsib oldu. Hər baxımdan nümunə yerimiz idi, hər baxımdan güvəncimiz idi. Rahat edin, dedik ki, ölümdən qorxmaq olmaz, qorxursa ölürsən. Başqa bir qardaşımızın canını sağ olmağına görə öz canından keçdi. İkinci oğlumu da ora göndərməyə razı olaram. Bazar ertəsi saat 20:30-da Vətən haqqı verilişində.